beton üstündə böyüdürən oğlun böyük gücünü nə deyib şəhid bastırırsınız? Bir deyin. Bir yerin şəkilini çəkin aparın verin boşa. Az səninki də olsun, mənimki də olsun, hamınınki qırılsın. Amma beton üstə böyüyən oğlun şəhid gəlməyi tarixə sığmır. Cəbrayıl rayonundan məcburi köçkün olan ailənin övladı Ravil Hümbətov şəhid olub. Ravil Hümbətov evlidi, iki qız övladı var. Şəhidin nəşini qarşılamağa gələn yaxınları bildirirlər ki, anası övladlarına çox çətinlik ilə maddi ehtiyaclar içində böyüdü. Bir dənə bir insan maraqlanmır ki, bu qaşqınlıqda bu xəstə arvad, bu uşağı necə böyüdüb, bizə saldat verəcək, bizə şəhid verəcək, belə ananın evladı şəhid gələcək. Bəs bu insanın hələ evindən su damır, bu insanın polu yoxdur, hələ bu hökumət betonunda yaşayır. Xəstə zarınca ananın oğlu şəhid olub gəlib. Onun o vaxtında maraqlanmayıbsınız. Onun iki uşağı kirələrdə qalır bu dəqiqə. O cür oğlun hələ bir dəfə ailəsinin bir dənə kirə pulunu ödəməmisiniz. Belə oğlu da aparıb sonra şəhid eləyib gətirib atırsınız anaların üstünə. Belə şəhid oğlanlarla necə razılaşaq? Hansı ana oğlunu bu yolda şəhid verməyə hazır olar? Bir bundan bir bundan bir müqayisəyə alın özünüzə. Özünüzə götürün. Bir ana uşağının cənazəsini qucaqlaya bilmir, zarıncı qalıb. Bir ailə öz ailəsini, laylasını çəkə bilmir. Bu betonda böyüyən uşaq nə idi? Çəkin, hələ bu betonda qalıbdı. Hələ belə tifarda yer, göy qan ağrıyır. Belə yaşayışda oğul saxlayıb, indi şəhid olub gəlibdi. Belə şəhidi, belə nüsibəti hansı ana gözər, hansı ana qəbul eləyər? Siz də bir ana kimi qol çəkin buna. Belə şəhidi hansı ana, hansı qara yaylıq bacı götürər? İki uşaqla buna arvadı yoldaşı qalıb ortalıqda. Bu evsiz, eşiksiz küçələrdə qalıb. Belə oğul hələ kirələrdə qalır. Niyə bununla bir dəfə maraqlanan yoxdur? Amma bunun ölüsünü, şəhidini gətiribsiniz bu ananın üstünə. Özünüz bu işə bir qol qoyun. Belə şəhid oğlu, belə şəhid oğlu. Ana belə durub o yolda deyir, evimə gətirmirəm onu. Şəhidimi böyrünə özümü bastırır. Belə şəhid oğul olur, belə oğullar saxlanılır. Acından millət qırılır, suyundan millət qırılır. Hamı beton üstündə uşaq saxlayır. Onu da əsgər aparıb, onu da belə şəhid eləyib gətirirsiniz. Belə beton üstündə böyüdürən oğlun böyünkü günü nə deyib şəhid bastırırsınız? Bir deyin, bir yerin şəkilini çəkin aparın verin boşa. Az səninki də olsun, mənimki də olsun, hamınınki qırılsın. Amma beton üstə böyüyən oğlun şəhid gəlməyi tarixə sığmır. Gəlin bu boyda şəhidləri qoyun, neçə şəhidlər gəlir. Gəlin görək, onun içində iki dənə deputatın, yaxşı işçinin, belə vəzifəli bir valideynin uşağı varmı o şəhidin içində? Niyə? Nəyə görə? Səbəbi nədir? Onu deyil. Kasıblar biz də bilək. Arvatlığımızdan bizləri də aparır. Baxın, hamamı yoxdur bunun vannada kimi. Amma şəhid verir. Niyə o şəhidlə maraqlanan yoxdur? Niyə bunun yaşayışı ilə maraqlanan yoxdur? Zibilliyin böyründən çörək yığıb uşağına yedirdirdi. Niyə onda gətirib bir parça çörək verən yox idi? İndi şəhid gəlir bunun evladı. Nəyə görə şəhid gəlməlidir? Anasıyam, hə. 87 təməllid. 87 təməllid. Leytenant. Ay qala. Sizi təyinatlar. Et deyəmi, yaşaya bilmirəm. Benim Allah haqqı problemim var. Bax, bura mənim yataq yerimdir, yataq. Neçə müddət edəm, hərbiçi kimi fəaliyyət göstərib? Onlar 6 ildir. 7 ildir artıq. Ailəlidir? Ailəlidir. İki qızı var. Biri 5 aylıqdır, biri də 4 yaşına keçib. Heç balacanı düz əməlli görməyib. Elə hey telefonda yoldaşına deyilmiş ki, uşaqlarımdan ötəri çox darıxmışam. Leyla, kaş bircə gün gəlib Melisanı görə biləydim. 3 ay təlimdə oldu, komanda təlimində. 2 ayda ora qaldı. 2 ayda ucə ora getmişdi. 5 ayda balamı görmürəm. 2 ayın Laçında olub, hə? İki ayda getdi oraca, labuğuna Laçın alınanda həmin olduğu ilə, diversiyayla girdi Laçına.
Oradan da apardılar Kəlbəcərə. İndi bilmirəm orada nə təhər olub. Kar oğlandı, o nə təhər olub. Nə təhər ona qırat deyib, nə deyib, nə olub, yaralanıb, qan atmadan yedib. Bilmirəm, onu düzdüm bilmirəm. Orada 5-in səhərə yaxın ancaq gələcək. Eləncə orada bizim millətvəkili xəbər edir. Can mənə. Can izin. Can izin. Ay can. Ay can. Ay can. Döyüşdən qabaq yazmışdı, eləmi? Saat neçə belə səhərlər olardı. Ay bala. Can balaya can. Mən səsdim. Mən ortadan sonra. Gözəl oğlan elə, ağıllı oğlan elə, tərbiyəli oğlan elə. Çox sakit ailələr. Məktəbdə sayılıb seçilir. Elə dinməz, yazıq adamdır, yazıq. Nə zülmünə bala saxlayıb. Orada burada süpürgəçilik eləyələr. Zülüm zəyəqliyə, əqliyə. Balaları da tərbiyəli. Allah'a. Ailəsindən yoldaşı, iki köylü balalarımız qaldı. Dedim ben, ben cehennemi neyim istedim? Maman öyleydi denen bala, hiç sahip miyim? Oradaki ölüye, gel ailen uşağını gör gör. Yazım daha bir şey. O ölmedi valla, o ölmez hiç vakti, ölmez.